Bəylərimizə gəldikdə isə ən çox müraciət edən bəy pasientlərimiz saç tökülməsidir gündəmimizdə. Cavan, yəni belə deyək də 22-35 arası, yəni cavan orqanizm sayılır. Həddindən artıq lokal alopesiyada, yəni bir yerdə və yaxud ümumi dazlıq dediyimiz alopesiya ilə müraciət edən və yaxud tökülmə problemi. Doktor yatırıq duruq, balıncın üstü bütün ötükdür və yaxud yuyunan zaman çoxlu saç tökülməsi. Burada yenə səbəb daxildəndir. Stress də önəmli faktordur saç tökülməsində. Genetik faktor 25% hər zaman önəmlidir. Amma yenə də bu da dəmir defisiti, D vitamini defisiti, B qrup vitaminlərin azlığı, yəni yenə də daxildən kompleks müalicə və saça mütləq şəkildə inyeksiya, yəni həftə bir dəfə klinika şəraitində həkim nəzarəti ilə, yəni həkimin özünün etdiyi belə deyək. Çünki bəzən pasientlər deyir, doktor onu da evdə özümüz edə bilərikmi? Yəni bu mümkün deyil. Mütləq donor nöqtələr vardır ki, biz tətbiq edirik və bəzən artıq yeni tüklərin çıxmasını istəyiriksə, burada mütləq şəkildə mezoterapiyaya kömək etmir, egzozomlardan istifadə edirik. Çünki onların tərkibində böyümə faktoru olduğuna görə tük follikulların oyadılması və yeni tüklərin çıxması ümumilikdə 2-3 aylıq müalicə həftə bir dəfə intervalla keçməlidir. Amma bəzi pasientlər bir seans müalicə istəyirsə, bu zaman kök hüceyrələrə müraciət edirik. İstər mezenximal, yəni yeni doğulmuş uşağın göbək bağından alınan kök hüceyrə, istər pasientin öz saçının tüklü hissəsindən alınan, bu da fibroblast hüceyrədir. O isə bir dəfə hüceyrənin götürülməsi və laboratoriyaya yetişdirilib 3 dəfə 2 ay ərzində köçürülməsi ümumilikdə bir seans fibroblast hüceyrə sayılır.